600 manatın dərdindən 600 manat istəyiblər, 600 manat verməyin dərdindən mən Zakatalya aparmışam balinisiya. Orada da bir 450 manat pulum çıxıb. Günə 15 manata işləyir. Ayıb deyir, belə şeylər eləməyin. Qudrat Mövsümov Xırdalan xəstəxanasının doğum şöbəsindən şikayətçidir. Onun sözlərinə görə həyat yoldaşı qeysəriyyə yolu ilə uşaq dünyaya gətirmək istəyib. Xəstəxanada onlardan 600 manat pul tələb ediblər. Qudrat Mövsümov bu məbləği ödəyə bilmədiyinə görə həyat yoldaşını Zakatalaya aparmağa məcbur olub. Salam hörmətli izləyicilər. Salam əziz məmurlarımız. Sizdən xahiş edirəm bu rüşvətxorluğu yığışdırın. Ayıbdır. Belə şeylər olmaz. Bizim günümüzə bax, fəhləşdirin. Yediyimiz yeməyə bax. Ayıbdır. Bu nədir? Uşaq doğulmaq üçün 600 manat Xırdalan balinisəsi istəyir. Bu qazancla, bu yeməklə biz 600 manatı hardan verək? Ayıbdır. Bəzi o yaxşı məmurlar heç olmasa o pis məmurların qulağından bir qulaq pırma versin. Ayıbdır. Mən 600 manatın dərdindən 600 manat istəyiblər, 600 manat verməyin dərdindən mən Zakatalya aparmışam balinisiya. Orada da bir 450 manat pulum çıxıb. Günə 15 manata işləyir. Ayıb deyir, belə şeylər eləməyin. Sən nə deyirsən, köçəri? Sən... Mən dəstəkləyirəm. Düz deyirsən. Qudrat müəllim, düz deyirsən. Hə, belə şeylər olmaz. Ayıbdır, Allah haqqı. Siz milyonlarla oynayırsınız, amma biz günü 15 manata işləyirik, yer qazırıq. Bizim günümüzə bax, əynimizə bax. Bax, bu kişinin bir vidinə fasonuna baxın. 55 yaşı var, buna lazımdır gəlib yer qaza. Xahiş eləyirəm sizdən. Ha, nə olar, bu ölkə bizimdir. Belə niyə eləyirsiniz? Ha, bu kasıblar da fikirləşin. O balinisada işləyənlərə maaş verir hökumət, amma 600 manat kesirə pul istəyir. Mən 600 manatı hardan tapım verim? Bax, mən deyirəm sizsiz. Ağır işlərdə işləyib, ailəsini dolandıran şikayətçinin sözlərinə görə qazancı normal qidalanmaya belə yetmir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bax ki, orada 250 manata kesir eləyirlər. Amma 450 manat ora pulum mənim çıxdı. 100 manatda taksi 550 manat. Elə Xırdalan da eləyirdi 600 manat. Ayıbdır Allah haqqı. Bəzi məmurlara ayıb olsun. Ayıb olsun ki, adiyyəti olan adamlara heç olmasa qulaq burması vermirlər ki, belə şeylər eləməyin. Əgər bir gələn adamın bir geyiminə, keçiminə baxın, sonra qiymət deyin də. Adam utanır, adam xəcalətindən ölür. Ayıb olsun bəzi məmurlara ki, o gedib o həkimlərə qulaq burması vermir ki, yığışdırın, bəsdir, dolana bilmirik. Gör, yediyimiz çörəyə baxın. Görün nə yeri, çölə gör nə gətirib yeri. Kartuşka, yumurta soyutması, turşu. Ayıb deyə, amma siz hər gününüz kababla, dolma ilə keçir. Biz ildə bir dəhə dolma görmürük.